Mən həmişə 3-3 gəlib dərslərimi yazırdım. Ondan sonra mamamla bir yerdə gedirdi işə. Onun üçün gedib kömək eləyirdim ona. O da tək böyrəkdir, tək eləyəmirdi. Mən də kömək eləyirdim ona. Sonra 6-5 yaşdan düşürdü aşağı. Mən gəlirdim evimizə, konfet götürürdüm, qənd götürürdüm, apardı çay içirdik. Götürüb aparanda çıxardım yuxarı ki, anam maşını vurmuşdu. Gördüm ki, göy paltarı kimsə, bildim ki, anamdır. Süpürgəsini də qaldırmışdılar. Dedim, anamdır. Dedi ki, hə, mən qaça-qaça getmək istəyəndə qoymadı. Dedi, olmaz, getməsən. Nə qədər yalvardım, qoymadılar. Dedim ki, nə olar ki, qoy gedim də, bəlkə elə son nəfəsidir. Bəlkə nəsə mənə söz deyir. Onda görmüş. Skor gəldi, mən də yalvardım ki, nə olar, biz tez edin, qoyun, ölməsin. Kameraya mən gedib baxmışam. O gəlir, avtobuzu abqom eləyir, keçir, nə formu keçirsə, onun açılan yeri, orada açılan tərəfinə baxıram. Gəlir bacıma düz çatanda, elə bir surətlə açılır, çırpır qızı. Onun böyrəyini deyir, onun yoldaşı vurdu, saldı qardaş. Ona çox zülümlər verdi, da dözə bilmək. Burqaları qırdı, onun heç günü olmadı. Axırcı gün ilə müzibət oldu. Allah'a tapışırıb yalvarım, yola salırdım hər gün. Mən o yolu bilirdim, qorxmadım. Yenə də yola saldım, oranı keçin, sən arxasın, sən qaldın, baxa, baxa. Elə bilim, mən ayıcaq olmuşdu ki, bu ölür. Özü də üç gün ondan qabaq, paralarını mənə tapışmışdı. Hükmət mənə bir dənə, nə olar, elə bilsin ki, biri nə bilim, da yetimdirlər də, bunlar yetimdirlər. Bizə bir, mənə bir kömək eləsin, bir dam, bir evmi, bir nəsə eləsinlər ki, mən bunları yığım başıma qoymayım maraq. Neçə ki ömrümdə ömrü var, can var, bunları heç kəsə qoymayış maraq. Xalə, sənin arzun nədir, nə istəyirsən, nə arzunursan? Bir evimiz olsun. Zümrüt, sənin arzun nədir, ən böyük arzun? Bir evimiz olsun. Balaca da olsa bir evimiz olsun. Xalam, bacım, mən yaşamam üçün. Anam da ev arzusunu döldü. Uşaqlara o qədər bağlıydı. Ən çox da buna, özünə, bu yekəlinə uşaq özünə yatıştırırdı, özünə durğuzdururdu qucağında. İndi onu biz neçə gündür özümüzə şey deyən biri, ancaq bu xalıydı. Bundan o qədər qalıb ki, o xalıydı. Mənim başım elə yazıq başım, yazıq da beyman oldu. Elə o imkanlı şəxslərdən, xayiş edirəm, qurban olum sizə. Bunlara bir kömək darıq edeyim, bunlar müddam olsun. Mənim başım qəbrə əqatda etməsin. Ancaq onlardan xayiş onu edirəm. Yazıq verəmsinlər ki, kimsəsiz idə, kimsəsiz zəfər olur. Mən bax, bu iki balanın üzrə Allah haqqı bax əmrəm, özüm ürəyim əməliyyat olur, xəzis adamam, heç bax əmrəm. Mübariz mənsum, o eşitmişəm ki, belə bir xeyriyyətçidir. Belə bir yazıqlara, imkansızlara kömək edir. İstəyərəm, o da bizə bir kömək darıq eləsin, xayiş edirəm, nə olar? Bu uşaqlara ancaq bir dədənə otaq da olsa bir ev versin. Bilim ki, dərsə gedib, gəlib o dama gedəcəklər. Allah, heç bir vaxt heç kimi əyilməmişik. Bax, elə ağır gəlir ki, belə demək özüm də utanırım, özüm də xəcərlət çəkirəm.